Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olmuş zənglər əsasında Nazirliyin aidiyyəti qurumları tərəfindən ötən sutka ərzində 42 yanğına çıxış, 4 halda köməksiz vəziyyətdə qalma, 1 nəqliyyat qəzası və 1 intihara cəhd faktları üzrə qəza xilas etmə əməliyyatları həyata keçirilib. Görünmüş təcili və təxirə salınmaz tədbirlər nəticəsində yanğınların aktivləri söndürülməsi, insanların həyatının xilas olunması təmin edilib. Ümumilikdə ötən sutka ərzində 5 nəfər, o cümlədən intihar məqsədilə özünü dənizə atmış 1 nəfər və Şahman markalı 2 yük avtomobilinin toqquşması nəticəsində yük maşında sıxılı vəziyyətdə qalmış 1 nəfər xilas edilib, 1 nəfərin meydi isə aşkar edilərək aidiyyəti üzrə təhvil verilib.